Buyurun, bu dönəriniz, bu da fıy istəyiniz. Bir dəqiqə, Allah məzul sifariş olmuşdur axı. Əşi, bu şey, başqa müştəni idi. O gördü ki, dönər içindən türk çıxdı, onun görə də... Şey, türk. Türk çıxdısa, mənə şurdunuz. Şey, yuxaya o getdi müştəri, onun görə də bilmədim kimi verir. Mən də yemək olmaz, sonra maaşına olmasa xeylə maaşından kesildi. Adam iyirəyə baxı, türk çıxıb dönərindən. Ay balam, bu boyda dövdü deyə türk. Bu boyda idi, baba, baba, bir dəmin ola, bu boyda idi türk. Mən yemə qanmıram, götür mənə lahmacunumu ver. Əşi, özüm mü? Pusti qalsın, qalsın.